Ve nöbeti karşı duruma, bu bizim New Generation Fighting gecesinin birinci beşeker dövüşüdü. Növbəti qarşı durma Şair Sultanov, Vahid Ələkbərova qarşı olacaq. İdmançılar 57 kilo çəki dərəcəsində, flyweight belə deyək, çəki dərəcəsində vuruşacaqlar. Çox maraqlı bir döyüş bizi gözləyir. İkisi də cavan uşaqlardır və perspektiv döyüşçülərdir. New Generation Fighting döyüş təşkilatı elə bu uşaqlar kimi döyüşçüləri çıxarmaq üçün yaralanıb. Həqiqətən də bu cür təşkilatların sayı çoxalsa məncə daha yaxşı olur və biz ümumiyyətlə Şiraslan bir məqama toxunsaq məncə yaxşı olar. Bizdə döyüş növlərinin inkişafı, bizdə nə lazımdır? Sən bir mütəxəssis olaraq yəni nə deyə bilərsən? Ən çox nəyə bizim ehtiyacımız var ki, bizim də idman döyüş idman növlərimiz daha da artsın, inkişaf eləsin? Mən Sultanın Şahı Zabit Səməd Fat qrubu təmsil edirəm. İnşallah ayın 24-ü qələbə qazanacaq. Və Göyçgün idmançısının çıxışını biz indi izləyirik. Onun komandası yanında. Və əsas özünü sərbəst aparmaq, emosiyalara yol verməmək. Çünki döyüşdə əsas məqamlardan biri özünü soyuqqanlı saxlamalıdır. Bəli, soyuqqanlıq böyük bir rol oynayır. Referi döyüşünü yoxlayır. Hər şey qaydasında olsa, döyüşçü ringə daxil olunacaq. Şair Sultanov Qusardandır, öyle deyimə görə. İndi biz burada İnanıram ki, maraqlı döyüş görəcək. Çünki bu döyüşçülər öz sözünü deməlidirlər. Bilirsən, təcrübə yığmaq üçün gərək döyüşlər çox olsun. Çoxlu döyüşlər olsun, bəli. Çoxlu döyüşlər keçməlidir. Və belə bir yarışlarda iştirak eləmək həqiqətən hər bir döyüşçü üçün böyük bir fürsətdir. Və Şair ringə daxil olur. Öz rəqibini gözləyir. Və onun rəqibi qırmızı künc döyüşçüsü Vahid Ələkbərov haqqında bir təqdimat vizyonu biz görəcək. Bəli, axırıncı tapışırıqlar məşqi tərəfindən gəlir. Və mən bir də təkrarlayıram, ümumiyyətlə məşqini eşitmək döyüş ərzində bu böyük bir bacarıqdır. Çünki məşqçi döyüşü daha yaxşı görür. Bəli, daha yaxşı görür və yaxşı bir məlumat verə bilər rəqib haqqında döyüş zamanı. Ümumiyyətlə yaxşı komanda döyüş zamanı bir işləməlidir və məşqçi öz döyüşünə belə deyə də döyüş ərzində, yəni korrektivlərini əgər əlavə eləsə, döyüşçü çox böyük bir belə deyə dividendlər qazana bilər və ümumiyyətlə döyüşün gedişatını dəyişə bilər, əgər döyüş onun tərəfinə deyilsə. Bu da Vahid Ələkbərov haqqında video təqdimat. Vahid Ələkbərov haqqında bir məlumat verim. Döyüşün Bəli, artıq Vahid Ələkbərov ringə daxil olacaq.
Elspiro Vahit, Şahidman Klubu'nu temsil edirəm. 24 dekabrda döyüşəcəm inşallah Allah'ın köməkliyinə. Hər kəsi bizim bu gözəl döyüşümüzə gözləyir. Vahid Ələkbərovun da hal-hazırda peşəkar rekordu 1-0'dır. 24 yaşı olmağa baxmayaraq, hələ ki təcrübə azdır, amma gec deyil. Gec deyil. Bəli, bəli, gec deyil. Gec deyil. 24 yaşında əgər böyük start götürsə bu idmançı, məncə gələcədə özünü göstərə bilər. Və əlbəttə ki, şairə baxanda 20 yaşlı gənc idmançı, 24 yaşlı idmançıya qarşılaşmanda rekordları eynidir, 1-0'dırlar. Budur, idmançımız artıq ringə daxil olmağa başlayır. Bizi istəyirik ki, onun böyük dəstəyi var, yəni zalda onun dəstəkləri sahib az deyil. Bəli, Şuşa İdman Klubu təmsil edir. Vahid Ələkbərov, Natiq Quliyev onun məşqçisi. Çox hörmətli MMA belə aləmində çox hörmətli bir məşqçidir. Ümumiyyətlə, insan kimi də yaxşı insandır. Bildiyimə görə uşaqlara kömək edir, dəstək edir və bugün onun döyüşü özünü göstərər, yoxsa yox, biz artıq bir neçə dəqiqədən sonra görəcəyik. Fikir verirsən, həqiqətən, fiziki cəhətdən çox uşaqdır. Səncə bir döyüşçü kimi o qədər əzələ kütləsi maynəçilik törədir idmançıya döyüş idman növlərində, yoxsa yox səncə? Əslində, hə, çünki əzələ kütləsini belə deyək, həm daşımaq daha çətindir. Nə qədər əzələ kütləsi çox olsa, o qədər həm tərpənmək, həm də onları belə də qidalandırmaq biraz çətindir. Çünki o daha çox kislorod tələb edir və idmançıya idmançının gərək yüksək səviyyədə kardiyosu, dözümlü olsun ki, o yüksək səviyyədə bu döyüşü tam olaraq vuruşa bilsin. Bəli, oksigen tələb edir əzələr. Və artıq döyüşə start verilir, döyüşlər hazırdırlar. Göy Künc, Şair Sultanov, Qırmızı Künc, Vahid Ələkbərov. Referi isə Ramiz İsmailov. Biz artıq görürük ki, bir döyüşçümüz solaxaydı. Bu isə o deməkdir ki, o çalışacaq ciyər zərbələrini daha çox keçirsin. Çünki biz bilirik ki, solaxayların ən belə tad zərbələri ciyara aperkotlardır, sol aperkotlar. Bəli, plus da demək istəyən ki, MMA-da, ümumiyyətlə ki, boksingdə ayağına liver shot. Və budur, artıq biz barter görürük. Bartera keçdi Vahid Ələkbərov, çox cəld hərəkətlər edir, amma Şair Sultanov ayağa durmur. Bəli. Və yenə də bir atış. Bəli. Alınmadı, indi isə Şair Sultanov yaxşı pozisiyaya keçməyə çalışır. Üstünlük tutmaq istəyir və biz gördük ki, full guard, yəni artıq mövqəyini tutublar. Full guard biz bilirik ki, idmançının biri tam müdafiəni edir, ikinci idmançı isə yuxarıdan zərbələri endirməyə başlamaq çalışır. Və hal-hazırda Şair istəyir ki, yaxın məsafə, yaxın daxil ola bilsin və full guard-dan öz zərbələrini keçirə bilsin, bir də ground and pound-da keçirsin bu prosesi. Amma ki, biz görürük ki, onun rəqibi də yaxşı da müdafiə olur. Bəli, qeyd elədim, Vahid çox yaxşı bir grapplerdir. Amma ki, görürük ki, Şair Sultanov həqiqətən öz güləşmə bacarığını göstərir və rəqibdən də geri qalmır. Sadəcə indi Şairin əsas hərəkət hansı olmalıdır, o da side kontrola keçmək. Ya da half guard-da. Bön tərəfə. Bəli, çünki full guard onun üçün biraz sərf eləmir. Vahid kimi döyüşçülərlə full guard-da oturmaq biraz təhlükəlidir. Bəli, çünki Vahid imkan vermir ki, o zərbə indirə bilsin. Biz fikir veririk ki, o əllərini saxlayıb. Submission-a eləmək istəyir, amma gördük ki, artıq vəziyyət dəyişilib və
Şair Sultanov artık arkadan. Ama yok. Pozisyonu götürmek istiyor ama alınmadı. Vahid imkan vermir. Yok, Vahid imkan vermir. Ve Şair'in güzel bir variantıydı. Rəqibi yine de partra kesirmek. Maraqlı bir grappling döyüşü görürük biz. Ve biz görürük ki artık submission'a kesmek istiyor Vahid. Mən görürüm ki her pozisyadan submission keçirmek istiyor Vahid Ələkbərov. Görünür ki grappling təcrübəsi çok büyüdü ama Şair Sultanov indi isə təhlükəli vəziyyətdədir. Biz görürük Giliyatina çok eləməyə çalışır. Çok sıx tutub. Bəli, bəli, çox təhlükəli bir mövqədir. Özdə ayaların ikisi də birləşib, amma Şair Sultanov dözür. Şair çıxmaq istəyir və görəsən ondan alınacaq mı? Çünki çox bəş sıxıb və Vahidin bu giletinası, aha, bəli, çıxa bilir. Şair bəli. Sultanov çıxdı bu vəziyyətdən. Çox təhlükəli vəziyyət idi onun üçün və döyüş davam edir. Biz görürük ki, Şair Sultanov çalışır zərbəli endirmək, amma mən sən deyim, bu ümumiyyətlə bu giliyatin çox öz sözünü deyəcək. Armbar. Armbar attempt, biz görürük ki armbar tutmaq istəyir. Bu da üç bucağa bağlamaq istəyir Vahid Ələkbərov. Həqiqətən bunun grappling çox texnikası çox maraqlıdır. Və biz şükür verir ki Şair yerə sırpır, rəqibini yerə sırpır. Slam. Slam. Çox vaxtı biz slamı gömürük. Slam hərəkəti MMA'da amma ki bu cür. Uşaqlar çok güçlü. Ve yeniden yere sırpı. Slam, ama ki Vahid Ələkbərov indi daha yaxşı pozisiya keçir. Armbara eləmək istedi ama alınmadı. Ve Şair Sultanov gətən öz müdafiəni yüksək səviyyədə hazırlayır. Şair çıxabilir. Bəli, Şair çıxabilir ama ki Vahid yenə də kontrolda saxlayır. Yox, el üç bucaq. Çox təhlükəli bir fənni anakonda çok eləmək olar bu fəndən. Ama ki Vahid Ələkbərov mövqəni dəyişir və arxadan girir. Buradan isə rear naked çok tutur. Məncə çok güclü tuttu. Şair Sultanov bu vəziyyətdən necə çıxacaq? Şair Sultanov çok pis bir mövqədir Şair üçün. Vahid Ələkbərov bütün var gücünü verir və çalışır bu döyüşə son qoymaq. Şair Sultanov dözür. Biz görürük ki həqiqətən əzmkarlığı göstərir Şair Sultanov. Çox pis vəziyyətdir və hakim oradan baxır ki idmançıya zədə olmasın. Amma deyəsən artıq yatır. Artıq sayda keçib Vahid Ələkbərov və bu çox təhlükəlidir. Nəsə qışqır orada amma yox, Şair söndü. Saxlamaq lazımdır. Saxlamaq lazımdır. Vau, möhtəşəm bir qələbə idi. Bravo. Şair Sultan həqiqətən öz dözümlünü göstərdi axıracan. O saxlayırdı özünü və təslim olmadı. Amma referi bu döyüşü saxladı vaxtında. Şair başa düşmür ki artıq döyüş bitib, özünə elə indi gəlir. Bəli, bəli, bu cür çox həmiş çətin, olur. Çətin vəziyyət idi, çətin vəziyyət idi və buradan doğrudan da çıxmaq olmayacaqdı. Çünki Vahid çox yüksək səvli qrepilirdi. Bəli, bəli, biz görürük ki hakimlər hakimlər müznəsində müzakirə edirlər. Amma ki 4-cü dəqiqəsində. Bəli, boğucu fən. Həqiqətən çox maraqlı qarşı durmanı biz izlədik burada. Döyüşçülər öz peşəkarcasına yanaşıblar və maraqlı grappling matçı burada gördük biz. Və biz görürük ki Şairin komandası döyüşün saxlanması da razı deyil və bəli, ola bilər, çünki bunlar artıq başqa küncdən baxıblar bu döyüşə və görüblər ki, döyüşü təslim olunmadı və əlbəttə ki, məşqçi üçün ən vacib məqam ki, döyüşü təslim olmayıb, niyə döyüşü saxlayırsınız? Amma ki, əslində biz gördük buradan, biz izləyirik kameradan. Məndə qalibə sözlərini deyir. Bravo, bravo. Həqiqətən də Vahid çox gözəl texnika göstərdi. Jiu-jitsu çox yüksək səviyyədir. Məncə biz bu idmançını yadda saxlamalıyıq. Və Şairə biz burdan yenə də məyus olmamağı arzu edirik. Çünki əsl döyüşçüdür və sona qədər təslim olmadı bir söz deyək. Referi saxladı, amma özü təslim olmadı.